Af yaşayış kompleksinin ərazisindəyik. 23-cü küçədə bina 11 ikinci mərtəbədə partlayış olub və gördüyünüz kimi Fövqəladə Hallar Nazirliyinin və digər müvafiq qurumların əməkdaşları əraziyə cəlb olunub. Hüquq mühafizə orqanlarının əməkdaşları da ərazidədir və yanğın söndürənlər cəlb olunub əraziyə. Və partlayış baş verən ərazi. İndi onu təqdim edəcəyik. Partlayış baş verən ünvan və bu kadrdan görülən ikinci mərtəbədir. Və partlayış o dərəcədə güclü olub ki, divar dağıntıları və eyni zamanda şüşələr binanın həyətindəki avtomobillərin üzərinə səpələnib və avtomobillərə də ciddi ziyan dəyib. Xəsarət olanlarla xəsarət olma faktı ilə bağlı və eyni zamanda digər hər hansı bir məlumatlarla bağlı ətraflı məlumat veriləcək. Görürsünüz, kadrdan da göründüyü kimi avtomobillərin şüşələri bu vəziyyətdədir. Yapacağız.